Mərdəkəndə Suçular məhəlləsi deyilən bir ərazidə tam olaraq 6 sot ümumi sahəsi olan 300 kvadrat möhtəşəm tikiliyə şah əsərə baxırıq hal-hazırda. Çöldən görünüşə əzən diqqətlə baxaq, sonra içərisi göstərəcəm. Dəyərli izləyicilərimiz, bağ ev villamızda yoxdur sözün əsli mənasında. Yay mətbəxi, çöldən ümumi hamam otağı, manqal nisbəsi, hər bir şeylə tam təmin olunub. Kamera sistemləri, mühafizə sistemi, su çəni, hər bir şey var. Gəlin gedək sizə mətbəx sistemini göstərim. Mənzildə yoxdur. Ot da var, su da var. Günəş ışığının villaya yansımasına baxın. Getdik. Sizə xoş səndə göstərim. Və fərqli dizaynda olan təmiri ilə göz oxşayan villamızın geniş qonaq otağı istəyir. Keyfiyyətli mətbəx mebeli ilə təmin olunmuş mətbəx hissəmiz. Birinci mərtəbədə olan ikili yataq otaqları. Və birinci mərtəbədə olan ümumi hamam otağı. Super ışıqlandırılması olan villamızın ikinci mərtəbəsinə doğru gəlin getdik. Zövqlü və bahalı təmiri ilə göz oxşayan ikili yataq otağımız və ümumi hamam otağı. Dizaynına və əşya seçiminə yüksək önəm verilən digər yataq otağımız və dəyərli izləyicilərim, yataq otağımızın tam yan hissəsində istər qardırov otağı, istərsə də uşaq otağı kimi nəzərdə tuta biləcəyiniz digər otağımız. Yataq otağımızda məxsus olan yataq otağı. Və baxışı birbaşa hovuzu olan eyvan sistemimizdəyim hal-hazırda və təqdimatımızın sonuna gəldik. Dəyərli izləyicilərim, bu mənzilə baxış keçirmək və ətraflı məlumat üçün aşağıda göstərən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Gələn görüşlərimizə dək, hələlik.